Realdasız. Bugün səhər saatlarından etibarən şimal bölgəsində güclü külək müşahidə edilib. Güclü külək ən çox Xaçmaz rayonunda müəyyən fəsadlara səbəb olub. Hansı ki Nəriman Nərmanov küçəsində yerləşən 70 nömrəli binanın dam örtüyünü külək yerə atıb. Eyni zamanda rayon ərazisində daha bir neçə fəsadlar baş verib. Bu baş vermiş küləyin yaratdığı fəsadlar haqqında daha ətraflı məlumatı bizə rayon icra hakimiyyəti başçısının müavini, eyni zamanda rayon fövqəladə hallar komissiyasının sədri Bəxtiyar müəllim Osmanov verəcək. Hoş gördük Bəxtiyar müəllim. Bilirik ki, bugün səhər saatlarından şimal bölgəsində baş verən külək ən çox Xaçmaz rayonunda fəsad törətdi. İstərdik bu haqda məlumat verərdiniz. Səhər saat 5-6-nın yarısı radələrində şimal küləyin güclü olması nəticəsində Xaçmaz rayonunda ümumilikdə bir neçə ərazilərimizdə küləyin yaratdığı fəsadlar hal-hazırda aradan qaldırılır. Durduğumuz yer Nəriman Nərmanov küçəsi 70 sayılı binanın qarşısıdır. Gördüyünüz kimi binanın yarı hissəsindən demək olar ki tam 2700 kvadrata yaxın dam örtüyünü külək səbəbindən bu cür yararsızlara salmışdı. Hal-hazırda fəsadların aradan qaldırılması üzrə Xaçmaz rayon Kommunal Təsərrüfatı İdarəsinin işçiləri, Fövqəladə Hallar İdarəsinin işçiləri ilə bir yerdə aradan qaldırılır. Nəriman Nərmanov küçəsində 70 sayılı binayla bərabər olaraq rayonun Qımıl Qışlaq kəndində bir evin dam örtüyünə ağac açıb. Hərdə evində. Hərdə evin, bəli. Üzeyr Hacıbəyov küçəsində bir evin dam örtüyün küləyi aparıb. Sonra PMK adlı Əlif Hacıyev küçəsində bir evin dam örtüyünü küləyə aparıb. Əhmədoba kəndində dam örtüyünü küləyə aparıb. Hal-hazırda da araşdırma aparılır və dəymiş ziyan barəsində əlavə məlumatları sizə bir neçə saatdan sonra verə bilərik. Elektrik enerjisinin verilişində də müəyyən fasilələr bildiyimizə görə bu haqda istərdim məlumat. Səhər tezdən o külək başlayan zaman elektrik enerjisində də fasilələr yaranıb. Şəhərin bir hissəsində saat 6-dan 9-a qədər elektrik enerjisindən təmin olunmasında fasilələr yaranmışdı. Hal-hazırda aradan qaldırılıb. Xudat şəhərində bir neçə ərazidə elektrik enerjisindən bağlı problemlər var. İşləyirlər, orada da problemləri aradan qaldırırlar. Əsasən dəniz kənarı kəndlərimizdə bu problemlər var. Bunları da tədricən aradan qaldırırlar. Gün ərzində tam stabil vəziyyətə qaytarılacaq. Təşəkkür edirik. Bəli, dəyərli izləyicilər, qeyd etmək istəyirəm ki, səhər saatlarından etibarən şimal bölgəsində güclü külək müşahidə edilib. Külək məhz Xaçmaz rayonunda ciddi fəsadlara yol açıb. Bölgənin digər rayonlarında isə hər hansı fəsad hələ ki qeydə alınmayıb. Siz isə ən son məlumatlardan xəbərdar olmaq istəyirsinizsə, daim realda qalın.